programımız devam edir. Biz yine de İl Televiziyası olarak şehitlerimizin tanıdılması, eyni zamanda onların keçdiyi hayat yolunu, döyüş yolunu insanlarımıza, yeni yetmelerimize çatdırma istiqamətinde adımlarımızı devam etdiririk. Biz bu dəfə Kürdəmir'in iki qəhrəman şəhidi haqqında danışacağıq. Bugünkü haqqında danışacağımız şəhidimiz Nurlan Dadaşov, eyni zamanda evin tək oğlu olan bizim qəhrəman şəhidimiz Əli Məmmədovdur. Onların hər ikisi 44 günlük savaşın qəhrəman övladlarından, qəhrəman oğullarından biridir. Onlar məhz özlərinin döyüş fəaliyyəti ilə 44 günlük savaşa, necə deyirlər, öz adlarını yazmış, tariximizə adlarını yazmış insanlardır. Hər iki şəhidimiz Kürdəmir rayonunda doğulubdur. Eyni zamanda onların keçdiyi döyüş yolu əslində sanki bir-birinə bənzərdir. Hər ikisi öz döyüş yolu ilə və göstərdikləri şücayətlə eyni zamanda onların üzərinə qoyulan hərbi tapşırıqları yerinə yetirərkən göstərdikləri qəhrəmanlıqlarla diqqət çəkiblər. Elə indi təqdim edəcəyim qonaqlarımız da məhz qəhrəman şəhidlərimizin anasıdır. Qonağımız şəhid Nurlan Dadaşovun anası Rəfiqə Dadaşova, eyni zamanda şəhid Əli Məmmədovun anası Nina Məmmədovadır. Sabahınız xeyir olsun, xoş gördük. İstəyərdim, öncə şəhidimiz haqqında İki məlumat eləsin özünüzdən alaq, çünki bizim məqsədimiz ondan ibarətdir ki, biz şəhidlərimizin keçdiyi döyüş yolunu, onların həyatını bugün gənclərimizə, yeni yetmələrimizə çatdıraq və Azərbaycan cəmiyyəti həqiqətən də bu qəhrəman oğulların haqqında o bilgiləri, o informasiyaları əldə eləsin. Buyurun. Dəvət etdiyinizə görə çox sağ olun. Nurlan 2001-ci ildə sentyabrın 27-si Kürdəmir rayonu Qarasaqqal kəndində anadan olub. 2007-ci ildə 1-ci sinifə gedib. 2018-ci ildə məktəbi qutardıqdan sonra 2019-cu ildə hərbi xidmətə çağırılıb. İlk 3 siftə ayların nasosunda xidmət edib, Sumqayıtda nasosunda xidmət edib. Sonradan oradan öz istəyi ilə xüsus təyinat bölümünə, kəşfiyyat bölümünə yazılaraq 052 sayılı Cəlləbadın Cəlləbad rayonunun Göytəpə qəsəbəsindən 052-50 sayılı en hərbi hissəsində çalışma xidmətini başlayıb. Nurlan mehriban, mehriban, zəhmətkeş uşaq olub, sözə baxımlı olub. Oradan da, orada hələ xidmət etdiyində danışırdı ki, mən burada qalıb işləyəcəm. Mən deyirdim ki, yox da, sən evin balacasısan, sobeşsən, sən evdə yalnız olmağını istəyirdim. Deyir ki, yox mama, qalıb burada işləyəcəm, burada sağ olsunlar, komandörlərimiz yaxşıdır, hərbiçilər hamısı yaxşıdır, bizə yaxşı münasibət var. Gedib evdə nə edəcəm, gələcəm, dedi, gedəcək. Onun arzusu hərbiçi olmaq idi. Bildiyim qədər döyüş yolu Kəlbəcər, Cəbrail və Füzuli rayonlar istiqamətində olubdur. Bugün sağ qalan döyüş dostlarından yəqin ki, sizlə əlaqə saxlayanlar var və istəyərdim onun keçdiyi döyüş yolu haqqında da bir məlumat verəsiniz. Döyüş yolunu müharibənin ilk başlayan günlərindən hamı kimi onlar da müharibəyə qatılıblar. Kəlbəcərdə olublar siftəsi günlərindən. Sonra Mirovda olublar, Füzulidə olublar, Cəbraildə olan Mamiddə elə bir ki, ikisi gecə, oktyabrın ikisi gecəsi Cəbraildə şəhid olub. Bir gecəsi mənlə danışıb, hər şey soruşub mənlə. Kəndə şəhid gəlib gəlmədiyi barədə soruşub. Az vaxtda hələ mənə darıxma deyib. Deyib darıxma, 15 günlük burada işimiz var. Bunların payını verəcəyik, sağ salamat gələcəm. 27 sentyabr 16 günü olduğundan komandir də ona söz vermiş ki, müharibə qutaran kimi ilk günü ən birinci səni buraxacam, gedib evinizdə ailənlə ad gününü qeyd edərsən. Mənə söz verdi, heç mi gəlmədi, başqa cür gəldi. Mən yenə o şərəfli şəhidliyinə fəxr edirəm ki, 19 yaşlı oğlumun elə şərəfli ölüm ilə. Düzdür, mənə çox ağırdı.
Yani bütün şehitlerimiz bizim fəxarət yerimizdir, bizim gurur mənbəyimizdir. Eyni zamanda da Nurlan Dadaşov 19 yaş olmasına baxmayaraq gənc bir döyükçü kimi torpaqlarımızın azadlığı uğrunda mənfur ermənilərə qarşı aparılan döyüş əməliyyatlarında qəhrəmancasına döyüşübdür və onun göstərdiyi şəxsi şücayət məhz Azərbaycan Respublikasının Ali Baş Komandanı tərəfindən qiymətləndirilib. O vətən uğrunda medalı cəsur döyükçü və Fizulinin azad olunması uğrunda medalları ilə təltif olunub. Bu onu göstərir ki, eyni zamanda Cəbrailin azad olunması uğrunda medalı ilə təltif olunub. Bu onu göstərir ki, bu 19 yaşlı Azərbaycanın qəhrəman oğlu həqiqətən də xalqına, millətinə, torpağına bağlı olan bir qəhrəman oğlu olubdur. Yəni bugün bu qəhrəman oğulları biz yaşatmalıyıq. Bugün bu qəhrəman oğulların keçdiyi həyat yolunu bir tarix səhifəsi olaraq yeniyetmə və gənc nəsillərimizə çatdırmalıyıq. Və Rəşadət Ordeni ilə, 3-cü dərəcə Rəşadət Ordeni ilə tərtib olunub prezidentimizin qərarı ilə, fərmanı ilə. Döyüş yoldaşları onun mərd olduğunu, qoça olduğunu, baxmayaraq deyir, 19 yaşı olduğunu inana bilmirdi ki, deyir, 19 yaşlı bir oğlandı da əskərdir. Bizimlə deyir, bizimlə nə tər, biz döyüşmüşük, o da bizimlə deyir, arxa-arxıya, bizimlə döyüşüb, çin-çinlə. Mənim orada iki oğlum, böyük oğlum da tank komandiri olub, döyüşüb, o da aprel döyüşündə olub, bu döyüşlərdə olub. Dadaşov, Noruz, Səyəd olub, 929 nömrəyə çatsa. Hədəsi Qoşağında olub, Ağdamda olub, Laçında olub. Hə, mən elə bil ki, heç Nurlan aklıma gəlməzdi, o heç, mən anlayam, onu hiss eləmişdim ki, iki oğlumun birinə nəsə olacaq, mən onu hiss eləmişdim. Evdə deyirdim, evdəkləri o müharibə vaxtı, hamı məni qınıyırdı ki, sən havalanmışsan. Deyirim ki, Allah, onu mən hiss edirəm ki, o iki uşağın birinin nəsə olacaq. Mən böyük oğlumdan qorxurdum, bu tank komandiri oğlumdan, deyirdim ki, maşın içərisindədir, atarlar, nəsə ona olar, heç balaca aklıma gəlməzdi. Balaca danışanda da həmişə mənə o qədər ürəkdirək verirdi ki, uşaq heç. Bizə gəldilər, xəbər verdilər ki, Nurlan şəhid olub, inanmadım mən. Heç inanmadım. Dedim ki, yox, o mənə axşam danışır, bir gün qabaq. Mənə deyib, mama, arxayın ol, məndən arxayın ol, bir dənə qardaşımdan mənə xəbərdir. Qardaşım yaxşıdır, salamadır. Demişəm, yaxşıdır, o da soruşanda səni xəbər alır. Deyib, hə, məndən də ona çoxlu salamdır. Amma narahat olma, məndən narahat olma. Mən tək deyiləm ki, burada komandirlər yanımda, gizirlərim yanımda, maxillərim yanımda. Hər şey yaxşı olacaq. 10 günə, 15 günə qələbə sevincinə yanıma qayıdacağım. Hansı şəraitdə şəhid olubdu? Yəni, o şəhid olduğu gün sağ qalan döyüş dostlarının... Minəmut qəlpəsindən 16 nəfər olublar bir yerdə. Ondan biri yaralı, pis vəziyyətdə qalıb, qalan hamısı şəhid olub. Bəli, hörmətli tamaşaçılar, baxın, bir ailənin iki övladı bu 44 günlük savaşın iştirakçısı olur. Hər ikisi vətəni, xalqı, torpağı uğrunda döyüşlərə atılır. Bəli, belə qəhrəman analar elə vətənpərvər oğullar yetişdirir. Bugün Azərbaycan xalqı, Azərbaycan dövləti məhz belə igidləri ilə fəxr eləməlidir. 19 yaşlı bir əsgərin bu dərəcədə rəşadət göstərməsi, bu dərəcədə qəhrəmanlıq göstərməsi və necə deyərlər, təkcə qısa müddətli bir döyüş fəaliyyətində bir neçə istiqamətdə döyüş əməliyyatlarında iştirak eləməsi həmin döyüşçünün peşəkarlığından və onun nə qədər qəhrəman bir vətən övladı olmasından xəbər verir. İstəyərdim, Çavuş xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçısı Əli Məmmədov haqqında da ana siz məlumat verəsiniz və şəhidimizi biz daha yaxından tanıyaq. Buyurun. Əli 1998-ci ildə Kürdəmir rayonunun Atakşir kəndində anadan olmuşdu. O 4 bacının bir qardaşı idi. Kiçiyim idi. Çox sevinmişdik. O 9-u qutarı, 1-ci sinifi 2004-də getmişdi. 9-un sinifi qutaranda testinə Neft Energetika Kollejinə qəbul olubdu. Orada 3 il oxudu, 4-cü ildə məktəbə uşaqlar, sinif yoldaşları onun əsgər gedirdi. Dedi, mən də əsgər gedəcəm. Dedi ki, məktəbi qutar, dedi, yox, donduracam məktəbi. Məktəbi dondurdu, getdi o əsgər, yanvar ayının 25-də. Düşdü Yevlaxa, bu şəhərdə olub. And içməsi burada oldu, burdan sonra göndərlər onu Cəllabada. Cəllabaddan da göndərlər yardımlıya, kəşfçi idi, səhrət qoşunlarındaydı.
Orada yaxşı uçuruş elədiyinə görə onu oxutdular, çavuş adı orada aldı. Əsgərin qutardı, gəldi. Gəldi, dedi ki, mən hərbiyə qayıdacam. Yetdi, yenə oxudu, getdi hərbiyə. Bir il 8 aydı hərbidə işləyirdi. Vətən müharibəsində 25-i gəlmişdi evə. Gəldi, bizi gördü, getdi, heç bilməzdik, heç nə də demədi bizə. Biz də 27-si eşitdik ki, müharibədir. O siftə günündən axıracan 40 gün vuruşub. Nə qədər uşaqları neytral zonadan çıxardıb. Pusqudan uşaqları neçə dəfə çıxardıb o. O həmişə kəşfiyə qabaqda olub. Uşaqlar həmişə deyərdikmiş ki, sən uşaqsan, keç dala biz qabağa gidək, deyir, qoymurmuş. Deyib, yox, mən evriləri, uşaqlıları deyib, siz uşağınız var, mən subayam. O çox cəsurlar döyüdüb. Oktyabrın hələ birində biri şəhid olub tərtərdən, komandir olub. Neytral zonaya düşüb. Komandirlər deyib ki, bəs o kim çıxardar? Rəşad Mirzəli, Tərtər rayonundan olub. Komandirlər deyib, o Rəşadı kim çıxardar? Əli deyib, mən çıxardaram. Biri ilə qoşulub, Tural adında bir oğlanla. O da Tərtərlidir. Onunla gediblər, qoşulublar, Rəşad Mirzəliyin çıxardıblar. Onda Tural deyir ki, biz heç nə bilmirdik. Tural deyir ki, Əli bəlkə 20 dənə hələ deyil, orada erməni qırdı. Kürək-kürəyə verdik deyil, o Rəşadı oradan çıxartdıq deyil biz. Onlar da bizi sonradan gəldi, tapdıq. Onlarla indi yaxşı yox, biri öyləyir, ancaq belə olmayıdıq yerək. Balalarımız sağ olaydı yerək. Çox deyil, qəhrəman, Murov dağdan başlayıb o əsas girişi. Murov dağ, Talış dağları, Su Qoşan, Qara meşədə olub çox, Gülüstan qalasında. Ağdərə, Kəlbəcər istiqamətində noyabrın 4-ü şəhid olub ki, o da ki, döyüşdən çıxıb gəlib ki, yolda ağır yaralılar varmış. Soyunublar, töküb paltarın zadını, bunu redis adı çıxardıb. Deyib, uşaqlara deyib ki, bunları çıxardaq buradan. Birini çıxardıblar, ikisini çıxardıblar, minamiyot gəlib düşüb qəlbə. Uşaqlar yatıb, bu yata bilməyib. Qucağında şəhid, ürəyindən qəlbə dəyib. Orada da 20 dəqiqə sağ qalıb. Bizə an ikisi günü, axırıncı günü ikisi danışmışdıq. Hər vaxt deyirdi ki, heç nə yoxdur, qorxmayın, hə sakitcikdir. Heç vaxt bizə demədi ki, elə ağır döyüş deyəm, nəyəm. Yoldaşları, gələn yoldaşlarından eşitdik ki, yalnızı, Əli çox qəhrəmancasına hələk olub, şəhid olub, sonra Əli deyib, axır tikəsində uşaqlara gizdirirdi, özü az qalırdı, uşaqlara gizdirirdi. Saldatlarına, əskərlərinə. Əli çox qəhrəmancasına şəhid oldu. 4 noyabrın 4-ü axşam şəhid oldu, gətirib Yevlaxı qoymuşdular elə. Biz bilməmişdik. Səhəri günü gətirdilər bizə evə. Nə bilim, valla. O günü Allah heç kimə göstərməsin. Mən sağ olunda da balamla fəxirləyirdim, indi də fəxirləyirəm. Mənim balam çox axıllı balaydı. Heç kimə o nə deyirsən sözü deməzdi. Qismətimiz bu imiş. Sonradan vətən uğrunda cəsur döyüşçü, bir də Su Qoşan uğrunda medallarla təqdim olunub. Başqa şey yoxdur. Allah sizə səbir versin. 701-də də çalışıb edəsin. Orada. Sonuncu telefon danışığınız nə vaxt olubdur? Aynı, noyabrın ikisi, sabah-sabah. Danışdıq, sabah-sabah. Dedim, bana hər dəqiqə mən zəng elə. Deyirəm, ama hər dəqiqə də axşam eləmişəm də. Dedim, yox, bala, hər dəqiqəm bir hökümü var. İmkan tapdı da mənə zəng elə. Sabah-sabah saat zəng elədim. Saat 10-ca dolardı belə. 2 gün danışmadıq. Nə qədər zəng eləyirdim, zəng çatmırdı. Çox vaxt da eləmirdim ki, bəlkə telefonun səsini erməni eşitər, uşağı vurar. O cürlə 2 gün də ürəyim partladı da, daha dayana bilmirdik, halımız yox idi. O cürlə gecə də zəng gəldi bizə Bakıdan, bəs Əlidən mənə zəng gəlmir. Dedim, nəsə bilirsiniz da bala siz. Deyir, yox, Əlin dostuyam, hər gün mənə zəng eləyirdi. İndi 2 günü mənə zəng gəlmir. Gecəni nə bilim, yatdıqda yatmaq döndü, mənə gətirib qoyublarmış Yevlaxa, bizim xəbərimiz yox. Orada mənim polkovnik qaynım vardı, balıcımın oğlu vardı, onun oğlu vardı. Onlar tez çıxartmışdılar, oradan da orada qalmamışdı uşaqlarınacaq.
Səhər günü kızım xəstəxanada işləyir. Gəldi, bir də gördük ki, sestralarla gətirirlər kızı. Gəldi, kız yıxıldı, qaldı həyətin ortasında. Çıxdım babalarını, o gördüm, hamı yığılıb başıma. Hamı yığılıb ki, əli yaralanıb, əli yaralanıb. Dedim, yox, yalan deyirsiniz, əli yaralanmıyor. Əli yaralı da olsa, mənə zəngiləyərdi. Saat 11 zad olardı, bir də gətirdilər. Əli bizim son dayağımız idi, hər şeyimiz idi əli. Hörmətli tamaşaçılar, baxın, 22 yaş, 19 yaş bu Azərbaycan gəncinin göstərdiyi şücayət, Azərbaycan gəncinin göstərdiyi qəhrəmanlıqdır. Həqiqətən də Azərbaycan gəncləri çağdaş Azərbaycanın tarixini yazan insanlardır. Onlar xalqımızın şərəf səhifəsini yazdılar. Onlar bugün uzun illər tapdaq altında olan torpaqlarımızın azad olunmasında, vətən həsrətində olan 1 milyona qədər insanın o vətən həsrətinə son qoyan qəhrəmanlardır. Bəli, biz bu qəhrəmanlarla fəxr edirik. Biz Azərbaycan gəncliyi ilə fəxr edirik. Əslində, biz tarixin müəyyən mərhələlərinə diqqət yetirsək, baxıb görərik ki, zaman-zaman Azərbaycan tarixində qəhrəmanlıq səhvələri olub, qəhrəmanlıq salnamələri olub. Amma 44 günlük savaşın, tarixi 44 günlük savaşın ümumilikdə mahiyyəti və məzmunu Azərbaycan tarixinin çox mühüm səhifəsidir, şərəf səhifəsidir, qızıl hərflərlə yazılan səhifəsidir. Onu da yazan məhz bu qəhrəman oğullardır. Öz qanları ilə, öz canları ilə yazdılar bu tarixi. Bugün onların ayağı dəyən torpaqlar, onların ayağı dəyən hər qarış vətən torpağı bizim müqəddəs torpaqlarımızdır. Onların uyduğu məkan bizim ən müqəddəs məkanımızdır. Onların uyduğu məkan bizim üçün qibləgahdır, bizim üçün ən önəmli, ən müqəddəs baş çəkəcəyimiz bir məkandır. Bizim Kəbəmiz də, Məkkəmiz də, Mədinəmiz də bu qəhrəman oğulların qanı tökülən, ayağı dəyən torpaqlardır, onların uyduğu məzarlıqlardır. Bugün biz hər birimiz qürur duyuruq, hər birimiz fəxr edirik. Təkcə bu qəhrəman oğullar o Azərbaycan coğrafiyasında yaşayan insanların deyil, ümumilikdə dünya Azərbaycanlılarının qürur mənbəyidir, Türk dünyasının qürur mənbəyidir. Onlar təkcə Azərbaycan xalqının adından deyil, ümumilikdə Türk dünyasının adından tarix yazan qəhrəmanlardır. Və bu qəhrəmanları yetişdirən analar, onları böyüdən boya başa çatdıran analar isə elə övladları qədər qəhrəmandılar, övladları qədər vətənin başını uca edən insanlardır. Onlar da bizim vətənimizin başını göylərə qaldıran, bizim vətənimizin haqqı uğrunda, vətənimizin qorunması uğrunda mübariz aparan, mücadilə aparan haqq savaşçılarıdır. Elə haqq savaşçıları olduqlarına görə də onlar müqəddəs insanlardır, onlar Tanrının sevdiyi insanlardır, onlar Tanrının dərgahındakı ən ali mərtəbədə dayanan insanlardır. Rəfiqə xanım, bugün bir şəhid anası kimi, bir şəhid ailəsi kimi cəmiyyətimizin, ümumilikdə insanlarımızın sizə olan münasibəti, yerli qurumların sizə olan münasibəti necədir, sizi qan eləyirmi? Çox sağ olsun, münasibətlər yaxşıdır, Allah hamısına razı olsun. Onlar da bilir ki, bizim evlatlarımız da ki, canlarını qoydurlar ki, onlardan gələn nəsil firavan yaşasın, gənclər bir də ölkəmizdə, vətənimizdə bir də müharibə olmasın, sülh olsun. Sağ olsunlar, nə deyə bilərəm. Bir dənə arzum onun öz doğulub, boya başa çatdığı kətdə, Qarasaqqallı məktəbinin adı yoxdur. Orada onun adını almaq istəyirəm, verilməsini istəyirəm. Prezidentimizə də bu barədə bildirmişəm, məlumat vermişəm. Əslində onun elə ordenlə təltif olunması, şəhid adının əbədləşdirilməsi nöqteyi nəzərindən mühüm addımdır və hesab edirəm ki, elə məhz o təltif olunduğu ordenə görə də o şəhid adının əbədləşdirilməsi haqqında Azərbaycan Respublikası qanunvericinə uyğun olaraq da o təklifi yəqin ki, dəyərləndirilər və onun oxuduğu məktəbə də o qəhrəman şəhidimizin adı verirlər və bu şəhidlərimizin hər birisinin biz sifət cizgisinə baxanda bunların hamısının eyni ruhda olduğunu görürük. Hamısının sifətinə vətən sevgisi, xalq sevgisi, torpaq sevgisi yazılıbdır, qürur yazılıbdır, qəhrəmanlıq yazılıbdır. Biz bugünə qədər təxminən bir 330 nəfərə yaxın sentyabrın 27-sindən bugünə kimi biz şəhid ailəsi, qazi, döyüşçü dəvət eləmişik və şəhidlərimizin hər birisinin burada nümayiş olunan o
portretlerine biz dikkat yetirende görürük ki, onlar ölümün yüzüne, gözüne dik bakan kahramanlardır. Onların o sifatlarında olan o nuru, onların sifatında olan o məğrurluğu hakikaten o döyüş meydanında ortaya koyulubdur. Ona göre de bizim şehitlerimizin her birisi bizim için müqəddəsdir. Nina Hanım, siz necə bugün cəmiyyətimizin, insanlarımızın, yerli qurumların sizə olan münasibətindən razısınız mı? Münasibətdən narazılığımız yoxdur. Ancaq bir də istəyərdim ki, ona orden verilsin. Ona da bir məktəb adı, bir nə bilim, mühəssisə adı da verilsin də. Diqqətinizə çatdırım ki, baxmayaraq ki, artıq müharibənin bir ili tamam olub. Özü Kəlbəcər uğrunda olub, Kəlbəcər yaxınlığında şəhid olub. Buna rəğmən, hal-hazırda da Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən döyüşçülərimizin keçdiyi o döyüş yolu ilə bağlı hər ötən gün yeni məlumatlar əldə olunur, onların keçdiyi döyüş yolu araşdırılır və bu istiqamətdə də artıq belə deyək, davamlı addımlar atılır və mən inanıram ki, yaxın zaman kəsiyində məhz Cənab Prezidentin, Ali Başkomandanın növbəti sərəncamları ilə də bizim qəhrəman kəşfiyyatçımız, şəhidimiz Əli Məmmədovunda digər döyüş əməliyyatları qiymətləndiriləcək, yəni buna əmin ola bilərsiniz. Çünki müharibədən sonra o qədər bu hadisələr hədsiz dərəcədə çox olubdur. Hadisələrin hər bir detalı araşdırılmalıdır. Çünki müharibədən sonra, bax, bu ilin özündə, təkcə 2022-ci ilin başlanacında belə yenidən nə qədər bizim şəhidlərimiz, döyüşçülərimiz, digər, deyək ki, qazilərimiz əlavə olaraq təltif olunublar və mən inanıram və ümid edirəm ki, bizim qəhrəman kəşfiyyatçımız Əli Məmmədovun da o döyüş fəaliyyətinin digər detalları artıq araşdırılır və Müdafiə Nazirliyi bununla bağlı aidiyyat üzrə öz təqdimatlarını eləyəcəkdir. Çünki dövlət bu istiqamətdə çox ciddi şəkildə işləyir. Siz təsəvvür edin ki, 10 minlərlə orada döyüşçülər olubdur. 10 minlərlə bizim belə deyək, o Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti olubdur. Onun hər birisinin araşdırılması çox böyük zaman tələb edir. Məsələn, o zaman 1941-45-ci il müharibəsindən 10 il, 15 il sonra ortaya çıxan qəhrəmanlıqlar vardı ki, onu sonraki mərhələdə dövlət qiymətləndirirdi. İndi də bizim dövlətimiz də bu məsələdə çox həssasdır, bu məsələyə çox həssaslıqla yanaşır və mən əminəm ki, yaxın zaman kəsində də bizim qəhrəman kəşfiyyatçımız Əli Məmmədovun da o döyüş fəaliyyəti qiymətləndiriləcəkdir. Sonda ümumilikdə istəyərdim hər ikinizin bizim cəmiyyətimizə, bizim insanlarımıza, şəhid ailələrimiz olan hansısa bir müraciətiniz varmı? Çünki şəhid ailələri bir-birini ən yaxın anlayan, ən yaxın başa düşən insanlardır. Siz dərd ortağısınız, amma həm də siz qəhrəman analarsınız, siz həm də xalqımızın qürur mənbəyi olan analarsınız. Buyurun. Cəm şəhid analarımıza başsağlığı verirəm hamısına. Hamısına səbir olmağı, dözümlü olmağı arzu edirəm. Biz o evlatları böyütmüşdük ki, bu vətən üçün. Onlar da öz borcunu yerinə yetirdi. Biz anaları üçün, bacıları üçün. Əgər onlar olmasaydı, erməni ölkədəndə gəlib bizim Kürdən burada otura bilərdi. Burada Yevlaqda otura bilərdi. Ona görə mən heç vaxt nə qədər acı çəksəm də o ürəyimdə fərəhi, nə bilim. Çünki onlar, mən onu bax o 19 yaş şəhidimlə fəxr elədiyim kimi, onlar da öz evlatlarla fəxr eləsinlər ki, onlar olmasaydı, indi erməni bizim torpaqların qalan hissəsində alardı. Biz analara, bacılara nə edərdi onu Allah bilir. Biz oğulları vətən üçün böyütmüşdük. Vətən sağ olsun, dövlətimiz sağ olsun. Allah qalan balaları saxlasın, qazilərimizə şəfa versin. Nə edək? Qismət. Onların da qisməti olur. Mən şəxsən öz oğluma, Nurlan kimi evladıma, çünki mən onun anasıydım, mən onu tanıyırdım. O mənə bir dəfə sözümü yerə salmayıb, bir dəfə məsələsi mənə incitməyib, bir dəfə mənə söz cavab qaytarmayıb. Mən elə oğula elə belə şəhadət, şərəfli ölümdür. Şərəfli ölüm. Ona belə şərəfli ölüm yaraşırdı. Bax, mən onun anası olaraq bir dənə oğul deyə bilirəm. Buyurun, Nina xanım, buyurun. Nə deyə bilərəm, elə mən də Rəfiqanın sözünə qatırlam. Mənki də eləncik idi, mənki də elə oğul idi. Heç vaxt tərifdən xoşu gələn dördü. Ancaq özünü istəyərdi ki, hamıya kömək eləsin, hamıya. Elə orada da eləyib kömək, uşaqlar bizim heç nədən xəbərimiz yox idi. Nə vaxt soruşurduq, deyirdi, dələt eləyirlər erməni, erməni kimdir? Özümüz hər şeyi yaxşıdır, hər şey yaxşıdır, sakitçilikdir. Qismət olar, gələrikdir, bir quzudan zadan kəsərsən, yeyərik. Ancaq həmişə də deyirdi ki, şəhid olacam. Deyirdim, bala, şəhid olur sözü demə. Deyinə ki, qəhrəman kimi gəl, bala, əlində bayraqla gəl. Deyirdi, nə olur, şəhid olun, deyirdim, gəlmə, elə gəlmə. Qismət.
Allah sizə səbir versin. Allah köməkdə olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz bizim qürur mənbəyimizdir, şəhidlərimiz bizim baş tacımızdır, şəhidlərimiz bizim ən müqəddəs insanlarımızdır. Bəli, bu 19 yaşlı Nurlan Dadaşov və 22 yaşlı Əli Məmmədov şəhadətə ucalan qəhrəman vətən oğulları, Kürdəmirin qəhrəman oğulları. Bunlar bu torpaqların azadlığı, suverenliyi və düşmən tapdağından təmizlənməsi uğrunda aparılan geniş miqyaslı hərbi əməliyyatın iştirakçısı olublar və üzərlərinə düşən və onların qarşısına qoyulan hərbi tapşırıqları cəsarətlə, qeyrətlə, rəşadətlə yerinə yetiriblər və hər ikisi qəhrəmancasına şəhid olub. Bugün biz hər birimiz bu şəhidlərin keçdiyi həyat yolunu tarixin bir səhifəsi kimi cəmiyyətimizə, insanlarımıza tanıtmalıyıq, o informasiyaları bölüşməliyik və bugün bizim formalaşmaqda olan və yetişməkdə olan nəsillərimiz məhz bu qəhrəman oğullardan örnək götürməlidir. Çünki bundan sonraki mərhələdə bizim üzərimizə düşən çox ağır bir məsuliyyət var, ağır bir missiya var. Bu qəhrəman oğulların qazandığı qələbəni qoruyub saxlamaq. O missiyanı daşıyan isə bizim bundan sonra yetişən gənc nəslimiz olacaq. Çox sağ olun, bizi dinlədiyiniz üçün. Siz sağ olun, siz sağ olun.